Çimərlik mövsümünün başlanmasına saylı günlər qalıb, amma ötən mövsümdən qalan məişət tullantıları vətəndaşların rahat istirahat etməsinə mane ola bilər. Problemin aradan qaldırılması və bu sahədə maarifləndirmə işlərinin aparılması məqsədilə Bakı şəhərinin sahilkənarı ərazilərində yaradılan ictimai çimərliklərdə mövsümə hazırlıq işləri artıq başa çatıb. Qeyd edək ki, analoji tədbirlər özəl çimərliklərdə də görülür. Belə ki, qış ərzində dəniz sahilinə yığılan tullantılar, həmçinin ləpələrin sahilə atdığı müxtəlif əşyalar yığışdırılıb. Çimərliklərdəki invertarlar, günlüklər, söhbətgahlar, sanitariya qovşaqları və duşlar yoxlanılır. Çimərlik mövzusunu gördüğünüz kimi təmiz işler gedir, zontiklər düzəlir, rəng təzə boya vurur zontiklərimizə, ərazi təmizlənir. Nə uyğundursa o hazırlı işleri görürük, inşallah aynı onunla kimi tam hazır olarıq. İndi qanun nə olacaq, nə tətbiq olunacaqsa inşallah o qayda qanundan biz də işləyərik Allahın köməkliyi ilə. Qiymətlərimiz də yəni 2 manatdır. 2 manatın içində zontikdir, razdvalkadır, tuşavoylardır, tualetlərdən sərbəst istifadə eləməkdir. Yəni bunlar bu qiymətə hamısı daxildir. Qeyd edək ki, COVID-19 pandemiyasının hələ də davam etməsi ilə əlaqədar vətəndaşların sağlamlıqlarının qorunması məqsədi ilə mövcud epidemioloji vəziyyətə uyğun tədbirlər nəzərdə tutulub.